Salam, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, Zakir Fərəcov və onun kurasiyasında olan məmurlar haqqında demişdik ki, sizlə yazılarımız, canlı yayımlarımız, videolarımız gedəcək faktlarla, yalnız faktlarla. İndi mən, demək, Laçın Sumqayıt və Laçınlılar, Laçın cəmatı etdiyi, cəmatın etdiyi şikayətlər əsasında və araşdırmamıza söykənərək olduğu kimi faktları deyirəm. Demək, 2018-ci il mart ayında erməni işğalı altında inləyən Laçının köçkün sakinləri ikinci dəfə Zakir Fərəcovun işğalına məruz qaldı. Belə ki, Zakir Fərəcov yaxın qohumu filtrologiya institutunu bitirib diplom ala bilməmiş və Təfəkkür Universitetindən dolayı yolla diplom əldə etmiş Aqil Nəzərlini Laçın rayonuna başçı təyin etdirdi. Aqil Nəzərli başçı edildikdən sonra köçkün Laçınlıların Azərbaycan dövlətinə, hökumətinə qarşı olan inamı sarsılmaqla vətənə qayıtmaq ümidləri döldü. Vətənə, yəni doğulduqları, böyüdükləri el obalarına, Laçına. Aqil Nəzərli başçı təyin edildikdən sonra kadr siyasətini Zakir Fərəcovun diktəsi ilə həyata keçirməyə başladı. Aqil Nəzərli Laçın rayon icra hakimiyyətində savadsız, səriştəsiz və dolayı yollarla diplom əldə keçirmiş kadrları rüşvət qarşılığında vəzifələri təyin etdi. Rayon icra hakimiyyətinin bütün şöbə müdirləri qeyri-ixtisaslı kadrlardır. Laçın rayon icra hakimiyyətinin 10 nəfər şura üzvindən ikisi Laçın rayon maliyyə şöbəsinin müdiri Vüsal Həsənov və qardaşı Laçın rayon təhsil şöbəsinin müdiri saxta diplomlu Nicad Həsənovdur. Onu da qeyd edim ki, Nicad Həsənov İqtisad Universitetini bitirib və uzun illər Laçın İdman Məktəbini papkasında gəzdirib. Laçın rayon icra hakimiyyətinin ərazi idarə etmə şöbəsinin müdiri Aslan Abbasov icra nümayəndələrinə verilən mükafat pullarını vaxtı-vaxtına yığıb Aqil Nəzərliyə verə bilmədiyi üçün ərizəsi alınaraq işdən azad edildi. 3 ildir ki, Laçın rayon icra hakimiyyətinin hüquq şöbəsi boşdur. Aqil Nəzərli Qurtuluş Bayramı günü öz məruzəsində Heydər Əliyev hakimiyyəti qəhrəmanlıqla ələ keçirdi deməsinə etiraz edən hüquq şöbəsinin müdiri Füzuli Tanrıverdiyev şantaj edilərək tutduğu vəzifədən uzaqlaşdırıldı. Füzuli Tanrıverdiyev Laçınlı köçkünlər arasında olan nüfuzuna görə ötən bu illər ərzində bu vəzifəyə Aqil Nəzərlinin tələb etdiyi məbləği verən kadr olmayıb. Digər tərəfdən, hüquq şöbəsinin məsləhətçisi Nicat Əzimov saxta yollarla Aqil ağanın cibinə axan pulların silinməsinə imza atmadığı üçün təzqilərə məruz qalmış və nəticədə ərizə yazaraq işdən azad edilmişdir. Son 3 ildə Laçın rayon icra hakimiyyəti 10 milyon manat vəsaiti saxta imzalarla xərcləmişdir. Belə ki, Novruz Nəcəfov qeyri-rəsmi olaraq Laçın rayon icra hakimiyyətinin baş mühasibi üzr istəyən kimi göstərilsə də, sənəd üzərində həmin vəzifədə Novruz Nəcəfovun Atena şirkətinin baş mühasibinin köməkçisi işləyən oğlunun adı göstərilmişdir. Laçın rayonunun büdcə təşkilatlarında çalışan şəxslərin əmək haqqısından tutulmuş pullarla Laçın rayon icra hakimiyyətində formalaşmış xeyriyyə fondundan rayonun imkansız sakinlərinə 50 manat, rayon icra hakimiyyətinin məsul şəxslərinin yaxın qohumlarının adına hər ay 500-600 manat yazılmaqla mənimsənilir. Hər il dövlət tərəfindən tədbirlərin və bayramların keçirilməsi üçün ayrılmış 75-80 min manat pul icra başçısı Aqil Nəzərlinin atası rayon Ağsaqqallar Şurasının sədri Ağxan kişiyə hədiyə verilir. Çox gözəldir. Kəmaləddin Heydarovun atası Ağsaqqallar Şurasının sədri oradadır. Bu başçının atası burada Ağsaqqallar Şurasının sədridir. Çox belə maraqlı bir şey var. Üzr istəyirəm, kəsdim belə deyək də çıxışı, yəni bu faktları. Demək, bunların babası Babalar Şurasının sədridir, nəvələri Nəvələr Şurasının sədridir, körpə doğulan uşaqlar da Bəbələr Şurasının sədridir. Belə çıxır. Olsun. Laçın rayonuna tikinti və abadlıq işləri üçün ayrılmış vəsait qeyri-qanun olaraq ayrı-ayrı MMC-lərə köçürülüb və pul nəqd formada alınaraq mənimsənilib. Həmin MMC-lərin hal-hazırda dövlətə 20 min manat borcu var.
Aqil Nəzərlinin ibtidai sinif şagirdi səviyyəsində savadı yoxdur. Bunu mən sübut etmək üçün dediyim kimi, orada bir çıxışı, halbuki o Qurtuluş Bayramı günü çıxış ki etmişdi, həmin oradan o videonu, mən 10 saniyəlik videonu orada, 15 saniyəlik videonu onu atacağım, bunun altından atacağım çıxışın rəy bölməsində, yerində, onu baxa bilərsiniz. 1976-cı il təvəllüdlü olmasına baxmayaraq, ali məktəbə qəbul olmasına dair keçmiş tələbə qəbulu üzrə dövlət komissiyasında heç bir məlumat yoxdur. Aqil Nəzərli başlı təyin olunduqdan sonra Laçın rayon Səhiyyə şöbəsinin müdiri Rauf İskəndarovu müxtəlif yollarla sıxışdıraraq bu postdan uzaqlaşdırmış və Laçın rayon Səhiyyə şöbəsinə Yeni Azərbaycan Partiyasının Laçın rayon şöbəsinin icra katibi işləyən saxta diplomlu Xaliq Musayevin həyat yoldaşı heç bir təcrübəsi olmayan Güllü İbadovan təyin etmişdir. Rayon Səhiyyə şöbəsinin nəzdində 118 səhiyyə müəssisəsi olsa da, hazırda onlardan cəmisi ikisinin fəaliyyəti var. Qalan səhiyyə müəssisələrindən əmək haqqı alan həkim və texniki işçilərin əmək haqqısının 50% Güllü İbadova vasitəsilə Aqil Nəzərliyə çatdırılır. Laçın rayonunun Qaraçeşli kənd xəstəxanasının heç bir fəaliyyəti yoxdur. Lakin Güllü İbadova həmin fəaliyyətsiz xəstəxananın xəstəlik vərəqələrinin və epikrizlərinin satış mərkəzinə çevirib. Laçın rayon Səhiyyə şöbəsinin qeydiyyatda olan şəkərli diabet və digər imtiyazlı xəstələrə verilən dərmanın preparatlarını Ağcabədi rayonunda ayrı-ayrı apteklərdə satdırılır. İmtiyazlı xəstələrin 70-80% dərmanları öz nəqd pullarını alır. Laçın rayon Gigiyena və Epidemiologiya Mərkəzi Zakir Fərəcovun yaxın qohumu Murad Hüseynovun şəxsi biznesinə çevrilib. Murad Hüseynovun 70 yaşı tamam olduğu üçün Zakir Fərəcovun göstərişi ilə həmin vəzifə formal olaraq Murad Hüseynovun gəlini Aynurə Hüseynzadə təyin olunub o posta, belə deyək. Lakin yenə də Murad Hüseynov bu səhiyyə ocağını barmağında fırladır. Gemin işçilərinin böyük əksəriyyəti Bakı, Sumqayıt və Abşeron şəhərlərində yaşadığı üçün əmək haqqı kartları Murad Hüseynovun cibindədir. Ağcabədi rayonu ərazisində yaşayan işçilərdən Murad Hüseynova çolpa, quzu, motal, yağbal hədiyyə etməyən işçilər müxtəlif yollarla sıxışdırılaraq işdən çıxardılır. Həmin işçilərin yerinə 1500-2000 manat verən imkanlı adamlar təyin olunur. 8 yanvar 2019-cu il tarixdə Laçın Gemin müdiri vəzifəsini icra edən biznesmen Murad Hüseynov həmin idarənin işçisi Mirzayeva Rüsxarə Bəhlul qızına xəbərdarlıq edib. Əgər 1500 manat pulu Murad Hüseynova bığ yağı verməsə, tutduğu işdən azad ediləcək. Zakir Fərəcovun diktəsi ilə Laçında ailə hakimiyyəti yaradılıb. Laçın rayon təhsil, maliyyə, gem, səhiyyə şöbələri bütövlükdə Zakir Fərəcovun yaxın qohumlarını xidmət edir. Laçın rayon icra hakimiyyətinin başçısı Aqil Nəzərlinin qardaşı Müqabil Nəzərli Laçın rayon Taxta Körpü qəsəbə tam orta məktəbin psixoloqu Laçın 121 saylı seçki dairəsinin katibi, fermer təsərrüfatının başçısı, Laçın Petrolun sahibi, Azərbaycan Respublikası Prezidenti yanında dövlət idarə etmə akademiyasının tələbəsidir. Müqabil Nəzərlinin də qardaşı Aqil Nəzərli kimi həqiqi hərbi xidmətdə olmayıb. Onu da diqqətinizə çatdırım ki, Aqil Nəzərlinin hərbi xidmətdə olmamasına dair fakt onun şəxsi işindən olan materialda o var qeydiyyatda. O şəkil məndə hal-hazırda var. Onu da mən atacağım bu video materialın altında şərh bölməsinə. Özü orada, öz haqqında yazanda hərbi xidmətdə olmadığını etiraf edir. Müqabil Nəzərli lalkarlıqla həqiqi hərbi xidmətdən yayınıb, lakin Müqabil Nəzərlinin Laçın Petrolda ehtiyata buraxılmış zabit olacağı da gözləniləndir. Aqil Nəzərli başlı təyin olunduqdan sonra rayonun sahibkarlarına haqq qoyub, sahibkar xeyriyyəçi Vəliyəddin Mamedov 3 dəfə ölkə rəhbərinə video müraciət edib. Aqil Nəzərli Qarabağ qazilərinə amansız divan tutmaqda davam edir. Belə ki, onun qəbuluna getmiş Qarabağ qaziləri söylür, təhqir onlara qovulur. Hətta Qarabağ qaziləri Yusif, Mamed və Əkbər İsmailov qardaşları Aqil Nəzərlinin qəbulunda olarkən təhqir olunmuş və bu təhqirə dözməyərək boyunlarına kəfən dolayıb Ağdam rayon ərazisindən təmas xəttini keçərək şəhid olmağa cəhd göstərmişlər. Onu da xatırladım ki, Laçın rayon icra hakimiyyətinin başçısı Aqil Nəzərli Qarabağ qazilərinə gedin Paşinyan sizə kömək etsin demişdi.
Azərbaycan Respublikası Prezidentinin regionların sosial inkişafına dair sərəncamına uyğun olaraq Laçın obalarında əhalinin içməli suya olan tələbatını ödəmək üçün iki artizan quyusunun qazılmasına dövlət tərəfindən ayrılmış vəsait aqil nəzərli və onun yaxın adamları tərəfindən mənimsənilmiş cüzi vəsait hesabına başdan sovdu qazılmış iki artizan quyusundan nəinki içməli, hətta təsərrüfat üçün yararsız olan şor su çıxmış. Mənimsənilən vəsaitlər örtbastır edilmək üçün artizan quyuları ləğv edilmişdir. Rayonda barama istehsalı formal xarakter daşıyır. Çin Respublikasından gətirilmiş 10.000 tinq Ağdam, Bərdə, Zərdab və s. rayonların sakinlərinə satılaraq mənimsənilmişdir. Digər tərəfdən, dövlət vəsaiti hesabına sənəd üzərində alınması göstərilmiş 1000 tingil cəmisi 150-200 ədədi taxta körpə ərazisində əkilib, qalanlarının harda əkilməsi tali haqqında məlum deyil. Laçın rayonuna verilmiş barama Ağdam, Bərdə və Tərtər rayon sakinlərinə verilib, nəticədə Laçınlı məcburi köçkünlərin məşğulluğu təmin olunmayıb. Aqil nəzərli Laçın rayon Aqrar İnkişaf Mərkəzinə özü kimi savadsız, bacarıqsız və hətta ikinin vurulmasını bilməyən Sahib Quliyevi təyin etməklə bu sahəni də iflic edib. Təsəvvür edin ki, Muradxan Cabbarov Laçın rayon icra hakimiyyətinin başçısı işlədiyi dövrdə Sahib Quliyevi rayonun Qızıl Ordu safhozuna təhkim edir. Mötəbər tədbirlərin birində Muradxan Cabbarov Sahib Quliyevdən soruşur. Təhkim edildiyin safhozdan neçə min ton yun istehsal olunub? Sahib Quliyev cavab verir. Cənab başçı, ton düzəlmədi, cəmi 2000 yun istehsal olundu. Yəni, belə çıxır ki, Rövnəq Abdullayevin 20-20 əsr deməsi və digər savadsız məmurların Laçın rayonunda vətəndaşların ərizə və şikayətlərinə baxılmır. Müraciətlərə rəsmi cavab verilmir. Aqil nəzərinin qəbuluna gəlmiş sakinlər hədələnir, təhqir olunur və mənəvi işgəncələrə məruz qalır. Aqil nəzərinin belə əməllərinə etiraz edən Laçın rayon Vağazin kənd sakini Dünya Malıyev Mirsalam Rəşidoğlu ağzını tikərək uzun müddət aksiya keçirmişdir. Yəni, aclıq aksiyası, quru aksiya edilir ona, ölüm aksiyası. Bu səbəbdən şoka düşən aqil nəzərli Mirsalam Dünya Malıyevi təmənnasız işə təmin etməklə bu aksiyanı dayandırmağa nail ola bilmişdi. Həmin o aksiyada, həmin Mirsalam Dünya Malıyev özü video çəkilişdə bizə göndərilmişdi. O video çəkiliş bizdə var. Haradasa bu bir ay yarım təxminən əvvəl olub. Amma biz o video materialı, yəqin ki, bu gündə olmaz sabah Azer TV-nin Facebook səhifəsində, YouTube kanalında paylaşacaq. O birbaşa aqil nəzərliyə etiraz edib, ağzını tikməkdə, tikdiyindən sonra həmin tikili vəziyyətdə yenə də orada kadrda var. Ümumilikdə deyilir, ümumilikdə aqil nəzərlinin qəbulunda təhqir olunan Laçın sakinlərinin əksəriyyəti Yeni Azərbaycan partiyasından üz döndərərək müxalif partiyalara üz tuturlar. 1-2 ildə aqil nəzərli icra başçısı işləsə, realda Laçın rayonunda heç bir Yeni Azərbaycan partiyasının üzvünün qalmayacağı deyilir. Laçın rayon icra hakimiyyətinin iclas zalının oturacaqlarının təmir olunmasına və icra hakimiyyətinin binasının üzünə aqlay çəkilməsinə aqil nəzərliyə yaxın olan MMC-lərə xeyli vəsait köçürülərək mənimsənilib. Halbuki həmin işlərin görülməsi üçün 1 manat da olsun vəsait nəzərdə tutulmamışdır. Yaxşı olar ki, Azərbaycan Respublikasının Maliyyə Naziri Samir Şərifov Laçın rayon Maliyyə Şöbəsinə büdcə təsnifatları katibini göndərsin, bəlkə ondan sonra ağası Zakir Fərəcova arxalanaraq maliyyə maxinasiyaları edən Aqil Nəzərli və Vüsal Həsənov dayansın. İndi bəzən mənə deyirlər ki, sən Zakir Fərəcovdan qorxmursan, deyirəm ki, Zakir Fərəcov adam yiyəndi, Zakir Fərəcov killerdi, nə olsun ki, İkram Rəhəmovu tutturmuşdu, nə olsun ki, Laçın sakini Müqabil Baxışovu tutturmuşdu, onu da dedim ki, Müqabil Baxışov həbsdə yatıb, məhkumla qəti yaşayıb və Zakir Fərəcovun aqil nəzərinin ikisinin birgə göstərişi iştirakında, yəni İkram Rəhimov hal-hazırda da həbsdədir, bir də müqabil başlıq. Nə yazılmışdı? Bunu diqqətinizə atdırım. Yazılmışdı ki, belə bir yazı üstündə, aqil nəzərinin ana nənəsi, yəni anasının anası ermənidir və Qubadlıda bankda işləyib həmin xanım, qadın. Bunun üstündə
torba tikdilər, müqabil baxışlığı həbs elətdirdilər. Bizim araşdırmamız hələ o qədər dəhşətli faktlar ortaya çıxır, o qədər burada çox üzr istəyirəm sizlərdən, Aqil Nəzərlinin Taxta Körpüdə və digər yerlərdə təcavüz, çox üzr istəyirəm, təcavüz faktlarını falan, hamısını biz yavaş-yavaş sizə təqdim edəcəyik. Mən də deyirəm ki, Zakir Fərəcov mifini, buzunu qırmaq lazımdır. Yəni, bir məmur nə qədər qorxu yarada bilər tərəfdə? Həm mətbuata, həm də cəmaata, sakinlərə, vətəndaşlara göstərəcəm ki, bu Zakir Fərəcovu hakimiyyətə vəzifəyə təyin etməyiblər ki, yuxarıdan, prezident tərəfindən vəzifəyə təyin edilməyib ki, o öz ailəsinə xidmət etsin, dostlarını ətrafını yığsın, ailə, öz ailəsini, yaxınlarını vəzifələrə gətirsin, büdcəni talasın, xəyanət eləsin, xalqa zülm eləsin, incitsin, təhqir etsin, büdcəni talasın və xalqın malını cibinə doldursun və ona etiraz edən adamları da və ona bu özbaşınalığı etdiyi üçün buna etiraz edən vətəndaşları da torba tikib şərləsin. Zakir Fərəcov və Aqil Nəzərli digərləri kimi. Buyursun, Zakir Fərəcov verilişi burada yayımı dayandırmaq istəyirəm. Çünki faktları hələlik sizə haradasa bir 3-5 gün, bir həftə ərzində ardıcıllıqla biz faktları sizə deyəcək və Zakir Fərəcovun digərləri, indi hal-hazırda Zakir Fərəcov haqqında araşdırmamız gedir və Zakir Fərəcovun, ona da diqqətinizə çatdırım ki, Zakir Fərəcovun deyir ki, insanlar o qədər diplomlu, savadlı insanlarımız var ki, işləyə bilmir, iş tapamır, gedir fəhlətçi edir. Amma Zakir Fərəcovun oğlu Bakı Şəhər Prokurorluğunda işləyir, kürəkənləri, yəni yeznələri deyirlər, DTX-da işləyir, bir kürəkəni Baş Prokurorluqda idarə rəisi, bir kürəkəni səfirlikdə işləyir. Niyə bu ölkə sizin şəxsi dədənizdən qalan Zakir Fərəcov deyir ki, dədənizdən qalmayıb ki, elə sizin hakimiyyətli vəzifələrdə sizin uşaqlarınızı təyin etməlisiniz, büdcəni talib cibinizə qoymalısınız, insanlar, etiraz edən insanları siz şərləyib tutturmalısınız. Bir də ki, Zakir Fərəcovun təyin etdirdiyi kurasiyasında olan Aqil Nəzərli hərbi xidmətli olmayıb dediyi, onun mən altında şəklini atacam, öz şəxsi işindən çıxmış bir sənəddir. Aqil Nəzərlini prezidentə Zakir Fərəcov təqdim edib. Madəm ki, Zakir Fərəcov bilirdi ki, Aqil Nəzərli hərbi xidmətdə olmayıb, vətənə xəyanət edib, filan və Aqil Şakirlə Vaqifin məsələsini bilirsiniz vətənə xəyanət etməkdə. Onların da yeznəsi Aqildir, Vaqif Cabbarovun olmalıdır və 2000-ci ildə vətənə xəyanət maddəsi ilə Şakirlə Vaqif həbs olundular. Daxili İşlər Nazirliyi, keçmiş Milli Təhlükəsizlik Nazirliyi və Baş Prokurorda birgə bəyanat yazmışdı. Ona deyim ki, Vaqif Cabbarovun və Şakirin Füzulinin işğalı zamanı Vaqifin necə gəlməyi, Qazaqlar kəndində, Əhmədalılarda, Zastavada insanları necə öldürməsi, kolxozun, hökumətin, cəmatın heyvanları necə qarət etməsi, hamısının şahidləri var. Bunu faktlarla deyəcəyik, bu, bundan qaça bilməzlər. Çox heyif ki, bir-birin arxa dururlar, Azərbaycanın reallıqda olduğu kimi Zakir Fərəcov demək generala hədiyyə verdi, böyük, qəşəng bir villa hədiyyə verdi və Vaqif Cabbarovu bu bəladan qurtara bilmişdi. Hələlik yayımı bitirirəm, növbəti video materiallarda, çıxışlarda, canlı yayımlarda daha biabırçı, daha dəhşətli faktlarla yenə sizin qarşınızda olacaq. Təşəkkür edirəm, diqqətinizə görə çox sağ olun.